bayram edir, əskərim cənnət Şuşada. Qarabağın ürəyi, həm ona ziynət Şuşada. Dözmədi yağı onun tək yetərli həmləsinə, aldı dərs heçliyini qanmağa ibrət Şuşada. Gözünü açmağa da qoymadı heç ağla nəfəs, etdi türk övladına, dünyamız heyrət Şuşada. Qaldırdı göylərinə şanlı üç rəng bayrağını, bu günü görmək üçün eyləyən xiffət Şuşada. Verməklə ilk azanı Gövhər ağa məscidində, diz çöküb tanrısına, eylədi biyyət Şuşada. Ruhları oldu aram, natəvanın, Vaqifin həm, Üzeyir xan əminin, bülbülün, əlbət Şuşada. Qarabağ niskilindən odlanırdı övladın, dedi ki millətimə, bitdi bu həsrət Şuşada.